Bu gün qızılcaya yoluxan uşaqlar peyvənd olunmayan uşaqlardır. Biz bu nəticəyə dərin təhlillər apardıqdan sonra gəldik. Bu fikirləri Reala müsahibəsində Səhiyyə Naziri Teymur Musayev bildirib. Nazirin sözlərinə görə, vətəndaşlar qızılcaya qarşı peyvəndi təkcə qızılca yayılan dönəmdə yox, öz gələcəyini sığortalamaq üçün əvvəlcədən etməlidirlər. Çox araşdırmalar aparıldı və bəlli oldu ki, onların valideynləri əksəriyyəti peyvənd olunan insanlardır. Onların babalar və nənələri də peyvənd olunmuş insanlardır. Ona görə də o ikinci nəsil ki var, birbaşa valideynlər, onlar qeyd etdiyiniz epidemioloji əminamançılıq şəraitində böyümüş insanlardır. Və onlar heç də düşünmürlər ki, onlar bilmədikləri, görmədikləri, rast gəlmədikləri xəstəliklər onların uşaqların başına gələ bilir. Bu bir riskli səyahətdir. Biz dəfələrlə bilirsiniz ki, çağırışlar etmişik. Ölkəmizə yetərincə qızılcaya qarşı, nəinki uşaqlar üçün, hətta 11-40 yaş arası olan insanlar üçün kimsə vaxtı ilə hansısa səbəbdən peyvənd almayıbsa, onlar da bu peyvəndlənmə prosesinə qoşula bilərdilər. Peyvəndlər tədarük edilib gətirildi və bütün ilkin tibbi xidmətləri göstərən müəssisələr paylanıldı. Əvvəlcə bir qədər gecikmə baş verdi, onu açıq bəyan edirəm. İnsanlar qızılcanın bu qədər alovlanmasını düşünmürdülər. Sonradan aktiv şəkildə peyvəndlənməyə üst tutdular və şükürlər olsun, hal-hazırda həmən durum, qızılca ilə bağlı durum tam sabitdir, sönməyə doğru gedir. Deyə bilərim ki, rəqəmlər çox balacadır, şükür. Cənab Nazir. Səhiyyə Naziri Teymur Musayevin müsahibəsinin geniş variantına aprelin 27-si, şənbə günü saat 20:00-da Mirşahinin vaxtında baxa bilərsiniz.